Müəllimlər üçün Excel təlimləri çərçivəsində hazırlamış olduğumuz növbəti video dərsimizə xoş gəldiniz. Bu video dərsimizdə biz hesabatların hazırlanmasına doğru artıq ilk əmin addımlarımızı atırıq. İndi biz müxtəlif səhifələrdə olan dataların bir səhifəyə keçirilməsini əvvəlcə öyrənməliyik. Sonra o bir səhifəyə atdığımız datalardan müxtəlif hesabat formulaları hazırlayacağıq. Excel faylımızı açaq. Excel proqrama daxil olaq. Keçən dəfə üzərində işlədiyimiz Excel faylını götürək. Burada bir sinif üçün mövcud datalar var və mən bu sinifin kopyalarını almalıyəm. Təsəvvür eləyin ki, üzərində işləmişik, hər şey hazırdır. İndi bundan müxtəlif siniflər üçün eyni dataları fərqli siniflərə keçirmək istəyirsiniz. Bunun üçün ilk öncə bunun üzərində xırda birki dəyişiklik eləmək istəyirəm, çünki bir qədər səliqəsiz görünür. Bura qədər seçirəm, ondan sonra burada hamını ortoya alıram belə bu şəkildə və hamını biraz böyüdürəm görünsünlər deyə rahat belə və təbii ki, birinci kolonunda bir qədər genişləndirirəm ki, burada biraz görünsün və sonra bu birinci kolonu seçib bunu bu tərəfə e, meyl etdirirəm ki, belə səliqəli alınsın. Və bunu təbii ki, tezən böyüdə bilərəm. Yandırdıq, söndürdük və böyüdü. Bu şəkildə məlumatlar hazırdır. Bu aşağı hissədə də inişləri təbii ki, görə bilərsiniz, amma indi mən ora ilə bu dəqiqə vaxtımızı almaq istəmirəm. İlk öncə bu səhifənin necə kopyalarını ala bilərik, bundan başlayaq. Burada bunlar da kiçiklər, bəzi yerlərdə problem yaranır. Ona görə yenə də bura gəlirik, iki tərəfli loxa çevirəndə çəkirik datalarımız böyüdülər. Bu şəkildə İndi biz təbii ki bunun ə, kopyalarını almalıyıq. Kopi almağın bir neçə yolu var. Yeni səhifə yaradıb bunu buradan kopyalayıb apara bilərsiz və ya bu zəhlində sağ düyməni vurarsınız. Sağ düyməni vurduqdan sonra burada move or copy var. Bu əmri seçirsiniz. Ondan sonra da burada aşağıda create a copy, yəni kopyasını yarat deyə bilərsiniz və okay deyə bilərsiniz. Və bu şəkildə fikir verin şablon 2 gəldi. Həmişə də baş hissəyə gəlir, yəni bunu unutmayın. Bunu buradan tutub çəkirik bura bizim olur başqa bir e, şablonumuz və eyni şəkildə yenə sağ düyməni çəkirik. Move or copy, yenə də create a copy və OK dedik. Və bu da gəldi bura və bunu da burdan gətirdik bura. İndi keçən həfə e, tuturuq belə sürüşdürürük, gəlir bura. Keçən həfə demişdik ki, bir e, sinifdən üç paralel sinif varsa, yəni 7A, 7B, 7C varsa, bu əsas mənim burada işləməyədir. O zaman sağ düyməni vururam. Şərti olaraq bunu 7A adlandırıram. Təbii ki, siz bilirsiniz ki, keçərlik dataları eynidir. İndi sizdə eyni olmayacaq, təbii ki. Buna 7B deyirəm və bu son sinifə də rename deyirəm və buna da 7C deyirəm. Hər üç sinifim hazırdır. İndi mənə artıq hesabat səhifəsini yaratmaq və yavaş-yavaş bəzi məlumatları o hesabat səhifəsinə köçürmək lazımdır. Bunun üçün bir də nə daha yaradaq boş səhifə bunun üzərinə bir neyim deyək yazaq ki hesabat. Bu olsun hesabat faylı. Hesabat faylında ilk öncə bizə nələr lazımdır? Bizə siniflərin siyahıları lazımdır. Yəni ki e, belə deyək, siniflərin ayrı-ayrı bura gələn dataları. Baxın, ilk öncə hesabatımızı gəlin yaradaq, e, məsəl üçün orta ballar əsasında. Çünki biz keçən öfə işləyəndə gördük ki, orta ballar burada qeyd olunmuşdu bu orta balları gəlin ümumi bir Excel yığaq və onlar əsasında iş görməyə çalışaq. Təsəvvür edirik ki, biz siniflər üzrə Kəsəgə 1, Kəsəgə 2-nin və Kəsəgə 3-ün orta ballarını görmək istəyirik. Bu zaman burada yazırıq siniflərimizi. Hələ ki belə sadə bir şey quraq, sonra dizaynla fikir verərik. 7B və 7C, indi sizdə nə qədər sinif varsa. Bundan sonra da burdan balını götürəcəyim datanı müəyyənləşdirəcəm. Məsəl üçün kənləri yarım illiklərə baxaq. Ya da summativləri də baxa bilərik. Yəni o vacib deyil bizim üçün. Bu zaman yazaqcığıq bura məsəl üçün KSG 1 bunu aşağı doğru çəkək bu KSG-lər artsın. KSG 2, KSG 3 təbii ki çox oldu biraz. Bizdə cəmi 3 dənə KSG var idi belə. Ondan sonra bunu kopyaladıq, Ctrl C, V seçəyin saldıq və ikinci KSG-ləri saldıq bura. Və deməli bu kəsəyi bir kəsə keçəcəksə geriyəç və burada da aytdı məsəldəki bizim BSG qiymətimiz yer alır. BSG 1 və belə bu şəkildə bu BSG 1 də kopyalanır. Bura gəlir. Burada olur BSG 2 və burada olur. Ya yəni yarım ili unutduq. BSG-dən sonra bir də bir dənə də insert eləyək və bura da bir yazaq ki, deməli birinci yarım il belə Və bu birinci yarım ili kopyalayaq, ataq bura. Bu da olsun ikinci yarım il. Gəldik bura. Oldu ikinci yarım il və burada da yazdık ki, illik. İllik oldusa hər şey əladır və formatlamalarımızı apara bilərik. Formatlama işlərimizi aparaq, qalınlaşdıraq, yerlərini dəyişdirək, uyğun şəkildə qoyaq və biraz da ölçülərini böyüdək və biraz da hər sətri genişləndirək. Bir dəqiqə. Hər sətri genişləndirmədik, çünki belə seçməmişdik. Bu şəkildə hər sətrə biraz genişləndiririk və bunları da təbii ki, çəkirik başa və hər şey əladır. İndi mən istirəm ki, burdakı datalar ayrı-ayrı səhifələrdən oxunub gəlsinlər bir yerə. O zaman nə edirəm? Burada yazıram ki bərabərdir. Baxın bərabərdi qoydum. 7A-nın səhifəsini açıram, onların KSQ1 üzrə ortalama ballarını götürürəm və enter deyirəm. Gördünüzmü? Yəni həmin data çağrılır artıq bu səhifəyə. Eyni şəkildə burada da bərabər qoyuram, yenə 7-yə gedirəm və bunların orta balını CSG 200-ə seçirəm burdan və yendir. Və bu əməliyyatı eyni şəkildə digərləri üçün də eləyirəm. Burada bir şey unutmayın ki, burada çəkib kopyalamaq imkanınız olmayacaq. Çünki hər datanı ayrı-ayrı yerdən gətirməli olacaqsınız. Məsəl üçün bu da bizim BSG-dir. PESG-imizi də buradan götürək. Burada PESG1, enter və buradan geldik birinci yarım il. Bu şəkildə bərabərdir. Yenə də 7-ə geldik, birinci yarım illərini tapdıq, enter və ikinci yarım ildəki keseqibləri bucağı görmək biraz çətinləşir. Biraz sürətlənək burada. Bərabərdir 7-dəki keseqibləri enter və bərabərdir. 7A-dakı CSG üçləri. Videonun bu hissələrini qabağa ata bilərsiz. Yəni ki, əgər ə, sürətli getmisizsə, a qabağa ata bilərsiniz. Yenə də burada da BSG-lər var. Bu da bizim, ə, deməli, BSG2-imiz və burada bərabərdir. Bu da bizim deməli 7A-nın ee ikinci yarım ili burada və nəhayət burada da bərabərdir. ee deməli 7A-nın illiyi də burada. Və bu datalar hazırdır. Eyni şeyi 7B-yə də tətbiq edirik. Bərabər yazırıq. Bu dəfə 7B-də başlayırıq burdan. Bu 1 bərabərdir. Yenə qoyduq 7B-də bu 2 enter bərabərdir. 7B-də bu da 3-cü data getdi. Məncə səf götürdüm o datanı, hər halda bir də yoxlayacam. 3-cü data olmalıydı. 1 2 3, hə, səf götürmüşəm. Bərabərdir. Ondan sonra da 7B. Deməli 1 2 3, 4-cü data, enter. Bərabərdir 7B. 1 2 3 4, 5-ci data. Belə daha rahat olur. Bərabərdir. Yenə 7B. 1 2 3 4 5, 6-cı data. Enter =dir. Deməli 7B 1 2 3 4 5 6 7-ci data. Enter =dir. 7-ci 3 olmalıdı. 7B - 3 burada Enter =dir. 7B - 3-dən sonra B-ci 1-lərdi. Enter =dir. 7B-də də bu şəkildə ə deməli 2-ci yarım il enter və bərabərdir 7B-də illik. Onu da buradan aldıq. Enter. Və eyni şeyi 7C-yə də eləyək. Bərabərdir. 7C-də <coughs> bu data 1. Enter. Bərabərdir. 7C-də bu data 2. Burda enter. Bərabər deyəni qoyaq. 7C-də Bu data 3 enter = yine qoyduq 7C-də bu data 4 enter = 7C bu data 5 burdan aldık = yine 7C 1 2 3 4 5 6 7 deməli 1 2 3 4 məncə budur 1 2 3 4 5 6 7-ci datadır. 1 2 3 4 5 6-cı data olmalı idi əslində bir dəqiqə. Səf götürdük bunu. Deməli 1 2 3 4 5 6-cı data budur. Ondan sonra da bərabərdir. Yenə də 7C. Keçəgə 2-ni götürək. Deməli burada keçəgə 2. Enter bərabərdir. Yenə də 7C-də deməli keçəgə 3-ün nəticəsini alaq. Bərabərdir. Yenə də 7C-də deməli CSG mənzə BC1 idi. Artıq bura. Bəli, BC1 idi. Bərabərdir 7C-də 2-ci yarım il. Burda enter. Bərabərdir 7C-də deməli illik. Bu da burda endir. Və bu məlumatlar artıq ə, dinamik məlumatlardır. Əvvəla bunu qeyd eləyək. Niyə dinamik deyirəm bunlara? Çünki bunlar artıq öz qiymətləri yoxdur. Fikir verirsinizmi? Bunlar başqa bir, eee, bələdiyyədə səhifədən götürülən qiymətlərdir. Hə, indi siz artıq, misal üçün deyək, 7A, 7B və 7C-nin ortalamasını müqayisə etmək istəyirsinizsə, bu zaman gəlirsiniz bura, bunların içindən bir yerdə seçirsiniz, insertə daxil olursuz, insertdən bir dənə qrafik hansı xoşumuza gəlirsə, seçirsiniz, ya belə də olar, belə də olar. Yəni çoxdur burada formalar. 2D, 3D və s. seçirsiniz və ondan sonra dizayn işlərinizə keçirsiniz. Dizayn formatlama, yəni burada aləm var. Yəni bilirsiz, burada hədən artıq çox iş var və bu işləri görürsüz. Ondan sonra da buradan başlayırsınız. Nə verərsiz ora? Data labeling, və s. və s. Data table, və s. belə şeylər seçirsiniz və artıq sizin 7A və 7B, hətcinin 7C-ni müqayisə etdiyiniz ümumi bir, ə, belə deyək də, grafikiniz olur. Və bunu təbii ki ayrı-ayrı səhifələrdə etmək mümkün deyil. Bunu ancaq ümumi bir səhifədə etmək mümkündür və 37-nin hərçünün datalarını müqayisə edə bilərsiniz. Və yeri gəlmişkən burada dizayni dəyişmək ilə yanaşı bunu da etməyi unutmayın. Bu da vacibdir. Başqa bir grafik formatı da seçə bilərsiniz. Məsəl üçün belə seçdik və burdan gəldik yenə də insertə və bu dəfə bu dəfə belə bir şey seçə bilərik. Yəni bu cür bir şey. Yani böyle, üç ölçülü ya da heç belə seçə bilərik. Yani burada çoxdur. Məsələn bu cür seçtik Bu cür seçəndən sonra yenə də de dizayn hissəsinə keçib buradan bunun dizaynını tamamilə değiştirip e, faizlərlə ve bilərsiniz və burada faizlərin üzerinde bütün dataları etə bilərsiniz və bu da çox gözəl olur. Bunun da PowerPoint aparılma qaydasını sizə göstərmişdim və əsas məsələmizi mən düşünürəm ki, həll etdik. Yuxarıda təbii ki, dizayn bölməsi var. Ordan başqa-başqa dizaynlarda necə ürəyin istəyirsə eləyə bilərsiniz. Bunu da hər zaman deyirik. Biz belə bir dizayn seçdik və böyüttük bunu da bu şəkildə gözəl oldu. Elə. Və bu da bizim ə, ümumi dataları vizuallaşdırması və burada bir çox ə, bir şeylər də apara bilərsiz, müqayisələr. Məsəl üçün hər sinifin topladığı ballar əsasında da belə bir şey eləyə bilərsiniz. Məsəl üçün cədvəli ümumi seçərik, yenə də insert deyərək, insertin daxilində bir neçə datanı eyni vaxtda müqayisə etməyimizə imkan verən belə bir şeylər var. Baxın bucurlarla və ya bucurlar xətlərlə və ya belə nöqtələrlə. İndi artıq burası ə, biraz daha sizin Riyazi düşünmə qabiliyyətinizə qalır ki, siz burada hansı bir eee belə deyək, diaqramdan istifadə etmək istəyirsiniz. Yəni ki, bu artıq sizə qalmış. Yəni hər bir sinif burada nə qədər bal topluyur, nə qədər hissə götürür. E, bu yenə deyirəm, artıq hər kəsin özünə görə verəcəyi bir qərardır. Yəni hansı formalı qrafikdən istifadə edərsiniz deyə. Artıq burada riyazi mantiqi yanaşma daha əhəmilidir. Məsələn, bu cür olanda bu artıq bizim bir işimizə yaramır. Məsələn, bunlar artıq bizim bir işimizə yaramır. Çünki bunlar bu formatə uyğun deyil. Bunun təbii ki başqa formatları var. Bunlardakı artıq lazım olduqca əlavə sual şəklində verərsiz biz bunları sizə qeyd eləyərik. Və bu şəkildə sonda bir dəhə də belə bir şey edək. Bunda iç etməmişik. Məsələn 7-ci üçün bunları yerləşdirək. Baxın bu şəkildə ə sum motivlər üzrə qiymətlərinə baxaq. Görək bu uşaqlar irəli mi gedirlər, yoxsa geri mi gedirlər. Beləcə baxdıq və burada formasını seçdik. Rənglərin məsələsini burdan seçirik. Özünüz bilirsiniz, color bölməsindən biz canlı rəngləri seçək və ə, burada style bölməsi də var, plus da var. Və bu plusun içərisindən də hansı dataları, məsələn, data label, ə, label gətirə bilərsiniz və bu şəkildə də biz baxa bilərik ki, uşaqlar ilərində nə ilə məşğul olublar? Yəni ən yüksək nəticəni harda yığıblar, ən aşağıını harda yığıblar? Əlbəttə ki, burada e, stil bölməsindən ümumiyyətlə formanı təzədən dəyişmək də mümkündür. Yəni ki, xoşunuza gəlmədiksə tamamilə başqa formaya keçməyiniz də mümkündür. Belə. Bu videonu da burada sonlandırdıq demişdim bu data vizuallaşmasını iki yerdə izah edəcəydim. Biri orada cari səhifədə, bir də burada ümumi səhifədə. Və artıq hər ikisini izah elədik, bitirdik. Artıq data vizuallaşlanı həm ayrı-ayrı səhifələrdə, həm də ümumi səhifədə necə istifadə etmək lazımdır düşünürəm ki, hər birimizə aydındır. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.